Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev Parkının tam yaxınlığında körpü bina tikinti MTK-ya məxsus çoxmərtəbəli binanın orta mərtəbəsindən sizlərə Radnoy 3 otaqlı, tam təmirli belə bir gözəl mənzil sizlərə çəkib təqdim eləyirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Dəyərli izləyicilər, sizlərə möhtəşəm bir mənzil çəkib təqdim eləyirəm. Həqiqətən ürəyiniz istəyən bir mənzili. Radnoy qanuni 3 otaqlı. Mənzil tam şəxsi sahibi tərəfindən təmir olunmuş bir mənzildir. Mənzildə otaqlar gördüyünüz kimi döşəməsi parketdir. Evimizin ümumi sahəsi 130 kvadrat metrdir. Ən əsası nədir? Sənədimiz kupçadır. Sizləri burada qarşılayır evimizin hol hissəsi. Belə bir geniş evimizin dəhliz hissəmiz var. Çöl giriş qapısını görə bilərsiniz. Metal olan hər bir hissə isti döşəmədir. Baxın, belə bir gözəl evimizin dəhliz hissəmiz var. Keçid alırıq evimizin digər yataq otağına. Baxın, bura evimizin yataq otağıdır. Tavan hissələrindən çox sayda spotlardan və belə bir dekor fiqur yığılıbdır. Eyvanına keçid mümkündür. İstilik sistemləri kombidir, işlək vəziyyətdədir. Mənzil əşyalı qismdə də satıla bilər. Əşyasız 190 min manatdır. Əşyalı 205 min manat. Hamam otağı və sanitar qovşağı ayrı-ayrılıqdadır. Bunları da sizə təqdim eləyim. Bu da bir müsbət bir cəhətdir. Tavanları asma tavandır. Tam təchizatlıdır, işlək vəziyyətdədir. Binamızın iki geniş müasir sürətli lifti mövcuddur. Yeraltı, yerüstü avtomobil dayanacağı mövcuddur. Burada da yerləşir evimizin hamam otağı genişdir. Sizlərə digər yataq otağını təqdim eləyirəm. Evimiz çox gözəl bir mənzildir, dəyərli izləyicilər. Allah Allahın da sana da xeyir eləsin. Və Xırdalanda sayılıb seçilən komplekslərdən biridir, MTK-lardan biridir. Yəni bilənlər bilər. Sizlərə və belə bir gözəl, xanımların ən sevimli otağını təqdim edirəm. Mətbəx otağı. Mətbəx otağı da çox genişdir. Və mətbəxdən də eyvanımıza giriş-çıxış mümkündür. Mənzilimiz yer çəkən bir mənzildir. Baxın, geniş belə bir evimizin mətbəx otağımız var. Sizlərə bu cür gözəl bir mənzili təqdimat apardım. Start qiymət 190 min manat. 130 kvadratlıq bir mənzildir. Dəyərli izləyicilər, əlaqə nömrəm 077 717 91 99 və 077 717 91 90 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə eləyə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.